Nənəmizin problemi bundan ibarətdir. Nəvələrinə bir yerdə İqtisadiyyat Universitetinin 2 nömrəli yataqxanasında yaşayırlar. Hal-hazırda nənəmin o adın nədir sənin familiyan? Əliyev Samir. Əliyev Samir kim oğlu? Əmir oğlu. Əmir oğlu neçə uşaq var? 3 övlad olan, yəni nəticəsi. Nənəmizin Ülkər oldu da nənəmin adı. Ülkər nənəmizin nəticəsi. Deməli bunların bir dənə balaca otaqları var, hamısı yığışıblar bura, burada yaşayırlar. Deməli o biri qardaşın adı nədir? Əliyev Tural. Əliyev Tural kim oğlu? Əmir oğlu. Siz ayrı təsərrüfatçısınız da? Ayrı-ayrı. Nə qədər alırsan? 22 manat. 22 manat çörək pulu alırsan. 22 manat da kralar. 22 manatda yəni ki, uşaqlar da alır da çörək. Yox, yox, yox. Uşaqlara vermirlər. Mən çox bir dənə qaranlıq məsələ qalır ki, bax deməli neçə yaş var uşaqların? 13 yaşında uşağını da almır, çörək pulu. Niyə? Heç birisi almır. Hə? Görün nə gözəl arvaddır. Azərbaycan Respublikasının vətəndaşı, fəxri vətəndaşı. 97 yaşı var, 97 ağlamdan olan Ülkər anamız. Elə? Noruzlu kəndindən. Çörək pulu alır. Kəsmirlər ki, çörək pulu. Yox. Alır. Yaxşı kəsmirlər. Deməli, anamızın problemi ilə nənəmizin problemi odur ki, bir evdə nəticələr, kötücələr, hamısı, bax, bu evdə, baba, elə-belə mənə evinə sizi tanış edib. Baba, bu otaqdır, yataqxanadır bura. Bax, görürsünüz bura. Bax, burada ailəsinə yaşayır, bax, uşaqlı, iki nəvəsi, hərəsində üç uşaqları var. Bax, bu da qarda asaqqalımız, həmən bax, bu anamızın, nənəmizin oğludur. Adın nədir, qardaş? Adım Əmirdir. Əmir, qardaş deyir, Əmir, donaqarıb da. Asaqqalımızdır, bizim Ağdamımızın məcburi köçkündür, Ağdamdan, bax, bizim məcburi köçkündür, Allah canını sağ eləsin, Allah sənin əlindən öpürəm, var ol ki, bax, bizim bax, belə gözəl nənəmizi saxlamışsan. Burada neçə nəfərdir, bax, bu evin içində neçə nəfər yaşayırsınız? Neçə də? 8 nəfər yaşayırsınız. Demən neçə nəfərsiniz burada? 8 nəfər. 8 nəfər burada yatırsınız. Bu anamın, sənin kravatın budur. Kravatın budur, kravat. Yatağın. Burada yatırsan. Rahatdır kravatın. Gəl, sən kravat istəyirsən, qəşək kravat. Pul versinlər. Maaş versinlər. İşləmək istəyirsən. Dolansın. Qarabağa getmək istəyirsən, Qarabağda. Ağdamın, Noruzlu kəndinə. Noruzlu da getmək. Cəmatımız qaldı. Hamısı qırılıq. Sahədə işlədim 40 il. Ərkəsə işləyir. Gəlin məlum, indi vaxtlar dəbən oğlandı deyir, yaşıdır. Biraz yaxın, biraz yaxın. Yaşıdır. Səlimlə də yaşıdır. Ay, sabırla sağ. Məkəmiz vardı, yaşıdır valla. Qədənələm, sağ ol. Sənin hələ hürmətin odur ki, bizə köməkli gəl, hər şey yox. Burada yenə də deyirəm, qaçqın və məcburi köçkünlərin işləyəcək Dövlət Komitəsinin sədri cənab Rövşən Şükürovlu Rzayeva. Buradan müraciət edirəm, cənab sədri. Bab anamız 97 yaşında, bax, gözəl kukula kimi nənəmizdir. Bax, gözəl nətər nənəmiz var bizim, bax, gözəl. Sonra saçına bax. Deməli, yenə də deyirəm, bunun nəvələrinin, yəni burada yaşayırlar, hamısı bir balaca otaqda yaşayırlar. Xahiş edirəm sizdən, bu nənəmizin xətirinə, 97 yaşı var. Bir daha bir komissiya yollayaqın, gəlsinlə birdən baxsın, mən gəldim, bir vətəndaşlıq borcumu yerinə yetirdim. Mən ağır durumda olan məcburi köçkünün analarım, bacılarım və nənəmin yanındayım. Bax, oturmuşam burada. Hala bir sürü ailənlərin 200 manatlıq pensiyaya baxırlar. O, işinə bas, yəqo danışdır. 200 manatlıq pensiya alır. Pensiyaya baxırlar. Bu ailə, bu ailə, bu arvadın pensiyasına baxır. 200 manat pensiya alır. Bax, buradakı ailə bu arvadın pensiyasına baxır. Bu ailə bu arvadla qidalanır. Yar olsun, bala, üstünüze kanat gelsin, yazığı, bizi dolansın, bize bir gün ağlasın.